Biz oruç tutan da qəzəbimizlə dünyanı yandırmağa hazırıq. Ki nə var, nə var, bu kişi az qalıb neçə saat, axşam vaxtı da evə gələndə heç üzünə baxma. Heç üzünə baxma, danışdırma, tez yeməyin gətirin, qoyun, bu yisin, sakit olsun, aram olsun, sonra nəsə bir söz cürət edib evdə buna desinlər. Bu, bir dəfə Peyğəmbər buyurur ki, kiçiklərinizə rəhm eləyin, böyüklərinizə ehtiram göstərin və qohumlarınızın ziyarətinə gedin. Vaxt olanda get bibinin evinə, xalovun evinə, qardaşının evinə, qohumları gedin ziyarət eləyin. Vəhfəzu əlsinə təkum, dillərinizi qoruyun. Dilinizin ədəbiyyatını dəyişin bu ayda. Həm günah sözlərdən qoruyun, həm də bihudə heç nəyə lazım olmayan sözlərdən. Dilinizə biraz nəzarət eləyin, cilovluyun biraz. Bu dil çox bəlalara sıradanın başına. Bu ayda dilinizi tənzimləyin, xoş sözlər danışın, qəlb sevindirin, yaxşı sözlər danışın.